hipotiroz, qalxanvarı vəzinin, hormonlarının T4, T3 aşağı olması fonunda meydana çıxan bir xəstəlikdir. Hipotiroizun aşağıdakı əlamətləri var. Halsızlıq, əzginlik, saç dökülməsi, yuxulluq, depressiya, əldə, ayaqda, üzdə olan şişkinlik. Bəzən menstrual siklin pozulması və digər əlamətlər də qoşula bilər. Hipotiroizun diaqnostikası üçün aşağıdakı hormonların verilməsi zəruridir. Qanda sərbəst T4, sərbəst T3 və ehtiyac olan halda TSH, hipofizin hormonu veriləcəkdir. Hipotiroizun müalicəsi xəstənin yaşından, çəkisindən asılı olaraq ömürlük tiroid hormonlarını əvəz edən preparatlarla aparılır.